sosial məsafə məsələsi ilə 2 metrlik məsafə mütləqdir deyirlər. Bəs bu məsafə bizi həqiqətən virusdan qoruya bilirmi? Araşdırmışıq. Hazırda bütün dünyada tüğyan edən koronavirusdan qorunmaq üçün əməl etməli olduğumuz qaydalardan biri sosial məsafə məsələsidir. Hansı ki, mütəxəssislər mütəmadi olaraq insanlara bank, market və ya ilə ictimai nəqliyyatlı insanlarla aramızda 1,5-2 metr məsafə saxlamağımızı məsləhət görürlər. Lakin hazırda bir qrup Amerika elmi bu məsafənin yetərli olmadığını və virusun daha uzaq məsafədən insanları yoluxdura biləcəyini bildirirlər. Terapevt Nahid Məhərrəmov bildirir ki, bu fərdi xarakter daşıya bilər. Virusun bəs hava damcı yolla keçməsi kimdəsə fərdi xüsusiyyət daşıya bilər. Bu, əgər asqırırsa, adamın asqırma təzyiqi 4 metrə ötürürsə, 5 metrə ötürürsə, 10 metrə ötürürsə, hətta 10 metrə qədər yayıla bilər. Amma yarım metrə ötürürsə, yarım metrə qədər yayıla bilər. 8 metrdəki adam onu necə yoluxdura bilər? Ən əsas odur ki, insanlar yaxın məsafədən bir-birini təmas edəndə bu infeksiyanın keçmə ehtimalı qalır. Məsələn, insan bir qapalı yerdə olanda infeksiyanın keçmə ehtimalı artır. Məsələ ilə bağlı əsas məqamlardan biri də virusun hava yolu ilə keçib-keçməməsidir. Səhiyyə Nazirliyinin baş infeksionisti Cəlal İsayev bildirir ki, bu damcıların havada qalma müddəti haqqında tam dəqiq fikir söyləmək mümkün deyil. Bəlli olan məsələ budur ki, bu viruslar çox ağır olduğu üçün havada uzun müddət qala bilmirlər. Lakin bu damcıların böyüklüyündən də asılı ola bilər və ən az 15 dəqiqə müddətində havada qalmaq qabiliyyətinə malikdirlər. Yəni ki, xəstə adamın öskürdüyü və ya asqırdığı yerdən ən az 15 dəqiqə ərzində keçən adamlar bu virusa yoluxmuş ola bilərlər. Lakin bu məsələ ilə həmfikir olmayanlar da var. Viruslar havada qalmırlar asılı vəziyyətdə. Bunlar su damcılarında olurlar. Xüsusilə ağız, burun, aerozolundan, yəni biz danışdıqda, asqırdıqda, öskürdükdə ağızdan çıxan aerozol, o su damcıları onun içində olur viruslar. Ağırlığı ilə həm tez müddətdə çökür. 1-2 dəqiqə, 5 dəqiqə artıq müddət ola bilməz. Bildiyimiz koronavirus hava damcı yolu yoluxur və hətta hər hansı bir əşya üzərində bir neçə saat qalmaqla digər bir insana da ötürülə bilər. Yəni, biz əşyaya toxunsaq və o bizə yoluxa bilər. Bu da ola bilir. Amma əsasən yoluxma yolu hava damcı yolu iladır. Bütün bu məsələlərin konkretliyə anlayışı daşımadığını nəzərə alaraq maksimum ehtiyatlı olmalı. Özümüzü və sevdiklərimizi bu bəladan qorumalıyıq. Bunun da hələ ki ən yaxşı yolu evdə qalmaqdır.